Fəlsəfənin dili nədir? Və bu çox önəmlidir. Fəlsəfənin dili dostlar məntiqdir, rasional arqumentdir. Arqument nədir? Arqument də budur ki, insan ümumiyyətlə necə düşünür, necə məntiqi mühakimə yürüdür, necə nəticə çıxarır. Müqəddimə qurur, müqəddimədən bir nəticə çıxarır. Müqəddimə qurmaq, yəni hamı müqəddimə qurur onsuz da. Yəni müqəddimə qurmadan danışan insan yoxdur, bu aydın məsələdir. Amma hər müqəddimədən çıxan nəticə rasional nəticə deyil. Niyə? Çünki qurduğunuz müqəddimələr əgər əsaslandırılıbsa, bunu əsaslandırıbsızsa, bu artıq buradan çıxan nəticə rasional nəticədir, məntiqi nəticədir. Amma yox, qurduğunuz müqəddimə əsaslandırılmış deyilsə, təbii olaraq oradan çıxan nəticə də məntiqi nəticə olmayacaq. Məsələn, tutalım, indi Azərbaycandan misal çəkim, sosial şəbəkələrdən filan. Məsələn, bir dəfə Qarabağın bir oyuncusu bir cərimə elədi, yəni qarşı tərəfə və hakim çıxartdı ona qırmızı kart verdi. Məsələn, mən rəylərə baxıram, indi müasir dövr elədir ki, o sosiologiya dediyimiz klasik qədimdəkilər sosiologlar nə edirlər? Düşürdülər əllərində anket, küçə gəzirdilər, insanların rəylərini soruşurlar. Müasir devirdə artıq onlara ehtiyac yoxdur. Bu gün sosial şəbəkələr, səhifələr, böyük səhifələr, bunlar ən gözəl anketlərdir. Orada biri bir məsələ paylaşır və orada insanlar, minlərlə insanın rəyini öyrənirsən. Məsələn, baxıram, məsələn, hakim götürüb qırmızı kart verir Qarabağın oyuncusuna. Aşağıdakı əsaslandırmalara baxıram, arqumentlərə baxıram. Adam Bolqar hakimini bizim İdman Nazirinin köməkçisi ilə əsaslandırır ki, axı bizim İdman Nazirinin köməkçisi də Bolqardır. Sənin insafın yoxdurmu ki, bizim oyunçumuz Azərbaycanlı oyuncuya nə indirsən, qırmızı kart verirsən. Görürsən, bu da bir əsaslandırmadır. Yəni, hakim qırmızı kart verdi, o Bolqardır. Bizim İdman Nazirinin köməkçisi də Bolqardır. Nəticədə o qırmızı kart verməməlidir. Baxın, müqəddimə nəticə. Bu səfsətədir də, bu yəni sofistikadır, bu məntiqsizdir, əsaslandırma, yəni burada var, amma məntiqsiz əsaslandırmadır.